Azərbaycanda hərbi qulluqçuların vəzifə maaşları və müavinətləri ardıcıl şəkildə artırılır. Unikal xəbər verir ki, bunu Müdafiə Naziri General Polkovnik Zakir Həsənov mətbuata müsahibəsində deyib. Möhtərəm Prezident hərbi qulluqçuların sosial təminatının və məişət şəraitinin yaxşılaşdırılması məqsədi ilə yeni hərbi şəhərciklərin daimi və xidməti mənzillərin istifadəyə verilməsi prosesini sürətləndirdi. Bununla yanaşı, hərbi qulluqçuların vəzifə maaşlarının müavinətlərinin artırılmasının da ardıcıl davam etdirildiyini vurgulayıb.